Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Məktəbə hücum oldu. Şagird və direktor yaralandı. Məktəbə hücum Yunanistanın Patisiya rayonunda baş verib. Bu barədə Yunanistanın İctimai Televiziyası ERAD-ə məlumat yayıb. Bugün səhər saat 8-dən sonra Patisiya bölgəsindəki orta məktəbdə ciddi insident baş verib. Polisin məlumatına görə, şagirdlərdən birinin qardaşı olan əcnəbi vətəndaş məktəbə çəkiclə daxil olaraq 19 yaşlı gənc şagirdi yaralayıb, çəkiclə onun başına və bədəninə vurub, daha sonra isə məktəb direktorunu mədəsindən bıçaqlayıb. ERAD-ə xəbər verir. Məlumatda xəsarətlərin ciddi olmadığı, lakin hər iki zərər çəkənin ilkin tibbi yardım üçün xəstəxanaya aparıldığı bildirilir. Polis hücum edən şəxsi saxlayıb. İlkin məlumata görə, o, qardaşını vuran məktəbliyə hücum edib.